Bakıda yeni 2024-cü ilin ilk qarı yağdı. Paytaxta və bölgələrdə 10 yanvar tarixində səhər saatlarından etibarən başlayan qeyri-sabit hava 15 yanvara dək davam edəcək. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Hazırda əksər bölgələrdə qar yağır. Bakıda və Abşeron yarımadasında yağıntılar axşam saatlarından etibarən kəsilsə də mülayim şimal-qərb küləyi əsəcək. Zaqatala, Gəncə, Göyçay, Lənkəran, Astara, Neftçala, Şərur, Ordubad, Culfa, Şahbuz, Oğuz, Balakəndə isə yağışlı hava hökm sürür. Şəki, Quba, Oğuz, Xaltan, Daşkəsən, Lirik, Göygöl, Qax, Hacıqabul, Şamaxıda duman müşahidə olunur. 11-12 yanvar tarixlərində isə paytaxtda havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. O ki, qaldı bu tarixlərdə bölgələr üçün proqnozlaşdırılan hava şəraitinə, bu barədə Milli Hidrometeorologiya Xidmətinin aparıcı mütəxəssisi sinoptik Leyla Mədətova ətraflı məlumat verdi. Bölgələrimizə gəldikdə Azərbaycan rayonlarında, eləcə də Qarabağ və Şərqi Zəngəzur bölgəsində də müşahidə olunan yağıntılı hava şəraitinin davam edəcəyi, arabir yağıntılı olacağı, sulu qar, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağıntıların intensiv olacağı ehtimalı var. 12-sində səhər yağıntılarda qısa müddətli fasilə olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın maksimal temperaturu mərkəzi rayonlarında 8 dərəcə dək isti, dağlıq rayonlarda 0-5 dərəcə şaxta olacaq. Yağan sulu qar və qarın həftə sonu gözlənilib-gözlənilmədiyi də maraq obyektidir. Çünki istirahət günlərində qarın dadını çıxarmaq istəyən kifayət qədər çox insan var. Leyla Mədətovanın sözlərinə görə qısa fasilədən sonra 13-14 yanvar tarixlərində yenidən qarlı hava müşahidə olunacaq. Yarımadanın bəzi yerlərində gündüz saatlarında mülayim şimal-qərb küləyi arabir güclənəcək. Havanın temperaturu günorta saatlarında 4-6 dərəcə isti olacaq. O ki qaldı bölgələrdəki hava proqnozuna. Bölgələrimizə də ayın 12-sində yağıntıda qısa müddətli fasilə olsa da 12-si axşamdan 15-inə dək yenidən hava şəraitinin arabir yağıntılı olacaq. Bəzi yerlərdə sulu qar, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağıntıların intensiv olacağı ehtimalı olunur. Mülayim qərb küləyi, 13-də gecə və səhər bəzi yerlərdə arabir güclənəcək. Havanın maksimal temperaturu mərkəzi rayonlarında 8 dərəcəyədək, isti dağlıq rayonlarda isə 0-5 dərəcə şaxta olacaq. Xatırladaq ki, Bakıya ötən ilin ilk qarı yanvarın 9-unda yağıb.